محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وحبيب إله العالمين أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي صدق الله العلي العظيم. Artıq bugündən biz bir neçə dərs zamanı imamının həyatı haqqında bir bəhsə, bir mövzuya başlamağa məqsəd qoymuşuq. Allah sizləri və bizləri bu işdə müvəffəq eləsin inşallah. Mən qardaşların tələbini nəzərə aldım və məndən istədilər ki, İmam Zaman Aleyhisselam haqqında o mühüm məsələləri toxunaq və öz zamanəmizin imamını tanıyaq. Bəlkə də bu harası gecikmiş bir dərsdir. Bu dərslər çoxdan olmalıydı. Qismət bugünüymüş. Bu dərsin İmam Zaman Aleyhisselamın həyatına keçməzdən əvvəl bir-iki müqəddiməyə ehtiyac var. Bildiyiniz kimi bu dərslər kasetlərə yazılır və bundan ümumi insanlar istifadə edə bilir. Və bu dərslər tək bu məscidin əhlinə, əhli üçün belə xüsusiləşməyib. Bu dərsdən hər bir insanın istifadə eləmək imkanı olduğundan ola bilsin ki, bu dərslərə namaz qılmayan insanlar da, din əhli olmayan insanlar da qulaq assınlar. Mən o fikirləri nəzərə alıb, həmçinin özümüzün, öz yəqinimizin, öz imanımızın artırması üçün bəzi müqəddimələri deməyi özümə borc bilirəm. Birinci sual budur, deyəcəyim, sual bax budur. Nəyə görə cəmiyyət Peyğəmbərə və yaxud da xəlifəyə möhtacdır? Və yaxud da niyə Allah Teala insanların içindən Peyğəmbərlər seçib göndərib, imamlar seçib göndərib? Axı Allah Teala insanlara ağıl verib, ağılı olan insan ilahi rəhbərə ehtiyacı olar yoxsa yox? Bu bir mühüm sualdır. Həmişə bu sual haqqında diskussiyalar olub, mübahisələr olub, münaqişələr olub. Mən bu suala Qur'an-ı Kərimlə cavab vermək istəmirəm. Qur'an-ı Kərim bəlli. Qur'anda 20-dən artıq Peyğəmbərin adı var və bizim əqidəmizə görə 124 min Peyğəmbər var. Mən bu suala fəlsəfə baxımdan cavab vermək istəyirəm. Cavablar mürəkkəbdir. Mən çalışacağım ki, bu mürəkkəb cavabları o qədər sadələşdirim ki, hətta evdə, balaca uşaq da bu sözlərə qulaq asanda başa düşə bilsin. Çünki mənim bəzi dərslərim özüm evdə baxıram, məsələn, İxlas surəsinin təfsiridir, Əl-Qədr surəsinin təfsiridir, Fatihə surəsinin təfsiridir. Bu dərslərin dili çox ağırdır. Mən bunu etiraf edirəm. Lakin Yusuf Aleyhisselam haqqında kesilən dərslər biraz sadələşib. Həmçində İslamda evlilik dərsində mən dinlədim, orada da mürəkkəblik var. Yəni bunu etiraf edirəm. Belə bir şərait, belə yaranıb ki, o dərslərin biraz dili ağır olsun. Lakin bundan belə olacaq dərslərimiz, dilin çalışacağım ki, o qədər sadə dildə olsun ki, hər kəs eşidəndə rahat başa düşə bilsin.
Niyə Allah Teala yer üzərində xəlifə göndərib? Yer üzərində peyğəmbər göndərib, yer üzərində imam göndərib. Quranı diqqətlə oxuyanda nəzərə çarpan bir məsələ var. Mən bunu dəfələrlə demişəm. Müəyyən münasibətlərə demişəm, indi də deyirəm burada, ola bilsin ki, dərsdə deməmişəm. Allah Teala'nın yaratdığı ilk varlıq Adəm əleyhissalamdır. Allah Teala çoxlu varlıqlar yaradıb. O varlıqların nə sayı var, nə hesabı. İblis Adəmdən əvvəl xəlq olunub. Mələklər Adəm Peyğəmbərdən əvvəl xəlq olunub. O qədər orada varlıqlar var, qeyri-adi varlıqlar var. Bugün qazıntılar aparırlar. Elə şeylər tapırlar ki, onun tarixi milyon illərə gedir. Bunu heç kim inkar edə bilməz. Lakin Rəbbimizin Qur'an-ı Kərimdə dediyi bir məsələ var. Rəbbimiz Əl-Bəqərə surəsində deyir ki, mənim ilk yaratdığım insan, bəşər Adəmdir. Adəm əleyhissalam. Adəm kəlməsi Əl-Ədim kəlməsindən götürülüb. Yadımda, zehnimdə qalan odur ki, yerin 4-cü qatının adı Ədimdir. Həmin Adəm əleyhissalamın torpağı, gil, həmin o Ədim deyilən yerdəndir. Bir tarix belədir. Adəm əleyhissalam Allahın yaratdığı ilk varlığı yox, ilk insandır, ilk bəşərdir. Adəmə Əbul məxluqat demirlər, Əbul xəlq demirlər. Bu, diqqət olun, həmişə məndən sizə məsləhət, bir şey oxuyanda həmişə diqqətlə oxuyun. Çox diqqətlə oxuyun. Və mən yenə sizə məsləhət edirəm, Qur'anı çox oxuyun. Hədisləri, Peyğəmbər hədislərini çox oxuyun. Bəzi alimlərin hədislərə şərhləri var, o şərhləri oxuymayın. Hədisi oxuyun, o hədisdən çıxarış çıxarmağa çalışın. Adəm əleyhissalama deyirlər Əbul Bəşər, bəşərin atası. Bəşərlə insan kəlməsi sinonimdir. Bəşərə insan deyirlər, insana bəşər deyirlər. Məntiqi qaydiyə əsasın. Babamız Adəm əleyhissalam ilk yaranmışdır, ilk insandır. Adəm əleyhissalama qədər yer üzərində insan adlı varlıq olmayıb, kim desə yalan deyər. Müxtəlif varlıqlar olub, amma insan kimi, bəşər kimi Adəm əleyhissalamdan əvvəl bəşər olmayıb. Bu birinci məsələ. Rəbbimiz Adəm əleyhissalamı bizə belə tanıtdırır. Allah Teala mələklər deyir ki, ay mələklər, mən yer üzərində insan yaratmaq istəyirəm. Görün o cümlə nə deyir, nətər deyir Allah Teala Quranda. İnni cailun fil ardı xəlifə. Mən yer üzərində xəlifə qərar verirəm. Nəticə nədir? Nəticə odur ki, Allah Teala xəlqi, bəşəri, insanı, səni və məni xəlq eləməzdən əvvəl ilk yaratdığı varlığı xəlifə yaradıb. Niyə Allah Teala ilk yaratdığın xəlifə yaradıb? İlk yaratdığın peyğəmbər yaradıb? İlk yaratdığın imam yaradıb? Niyə? Səbəbi odur ki, qardaşlar, əgər Allah Teala birinci insanları xəlq eləsəydi, sonra insanları xəlq eləyəndən uzun zaman fasiləsindən və yaxud da qısa zaman fasiləsindən sonra Peyğəmbəri yaratsaydı, onda yaranış əbəs olardı. Niyə?
Çünki Allah Taala elə bir misal deyək də, gəmiyə minib sakinlər, amma gəmini sürən yoxdur. Hamı minib təyyarə, amma təyyarəni sürən yoxdur. Minib avtobusa, amma avtobusu sürən yoxdur. O cəmaət pərakəndə qalar yoxsa yox? Qalar. Allah Taala insanların yaşamaq üçün, insanları özü üçün xəlq etdiyinə görə Allah Taala'nın ilk yaratdığı varlıq bəşər övladın Allah peyğəmbər başçı kimi yaradır. Niyə? İnsanlar yollarından azmasınlar ona görə. Bilmirəm, fikri sizə təhvil verə bilirəm ya yox. Rəbbimiz ilk yaratdığı bəşəri xəli peyğəmbər yaradıb. Peyğəmbər yəni xəbər gətirən. Niyə insanların, bəşərin peyğəmbərə ehtiyacı var? Birinci müqəddiməni qutardı, indi keçir ikinci müqəddimi. Əgər Allah Taala insana ağıl deyilən bir nimət verilibsə, ağıl deyilən bir varlıq veribsə, niyə Allah Taala peyğəmbər göndərir? Cavab, birinci cavab. Birinci cavab odur ki, qardaşlar, insan ağıl və şəhvət deyilən bir şeydən tərkib tapıb. İnsanın ağlı ilə bahəm, ağlı ilə yanaşı insanda şəhvət deyilən bir qüvvə var. İnsanın ağlı olmasına baxmayaraq, İnsanın o ağlın işdən saxlayan şəhvət qüvvəsi var. O şəhvət qüvvəsinin içərisində nə var? Qəzəb, paxıllıq, həsəd, yalan, söyüş, qeybət, böhtan, nə sayı var, nə hesabı. Ağıl odur ki, əleyhissalam deyir, ağıl odur ki, ma'ubidar rabihir rəhman. Ağıl ona deyirlər ki, onun vasitəsilə Allaha itaat olunsun. Baxmayaraq ki, insanın ağlı var, amma insanın şəhvəti olduğuna görə, insanın ağlını nizamlamaq, insanın ağlı öz şəhvətini nizamlamağa kifayət eləmir. Ağla deyirlər, batini hüccət. Həmin o ağla yaxşını pisi seçmək üçün, yaxşının yaxşı, pisin pis göstərmək üçün bir nizamlayıcı bir qüvvəyə ehtiyac var ki, ağla desin ki, ağıl bu yaxşıdır, bu pisdir. Ağıl özü-özlüyündə onu dərk eləmək gücündədir. Ona görə də cəmiyyətin peyğəmbərə ehtiyacı var. Allah'ın seçib təmizlədiyi, paş bildiyi insanlara ehtiyacı var. Bu birinci məsələ. İkinci odur ki, insan zaten özün sevən bir varlıqdır. İnsan zaten, insanın yaranışında belə bir xüsusiyyət var ki, insan özünə sevgisi var. Özünə məhəbbəti var, özünə güvənməkliyi var. İnsan o varlıqdır ki, insan cahillikdən qaçır. Ən orta məktəbdə ömrü boyu bir dəfə imtihandan qiymət almayan insana desin ki, sən cahilsən, o inciyər. Cahillik bir sifətdir ki, heç kimin o sifətdən xoşu gəlməz. İnsan həmişə cahillikdən qaçıb, insan həmişə qaranlıqdan qaçır. Niyə? Çünki insan öz zatını sevir, öz varlığını sevir. İnsan zaten özünü sevdiyinə görə, insan həmişə işıqlıqda olmaq istəyir.
İnsan həmişə irəlidə olmaq istəyir. İnsan həmişə öndə olmaq istəyir. Lakin öndə olmaq istəyən insan bəzi vaxtlar öz getdiyi, öz xoşbəxtçiliyin qarantı olan yolu seçməkdə səhv edir. Niyə? Əgər insanlar həmin o xoşbəxtliyin qarantı olan yolu seçməkdə səhv eləməsəydilər, bəzi insanlar vara dövlətə ibadət eləməzdilər. Vara dövlətə ibadət eləyən insanlar ağlı yoxdur bəyəm. Əlbəttə ki var. Bəzi insanlar vəzifəyə ibadət eləyirlər. O vəzifəyə ibadət eləyən insanların ağlı yoxdur bəyəm. Ağlı var. İnsan baxmayaraq ki, zatən öz fitrətini sevir. Lakin insan zaten öz fitrətin sevməsinə baxmayaraq, insan öz həyatın, öz xoşbəxtliyin, həqiqi yolu seçməkdə bəzən səhvə düçar olur. Ona görə də ilahi rəhbərə ehtiyac var. Üçüncün deyirəm də qutarıram inşallah. İnsanın ona görə Peyğəmbərə ehtiyacı var ki, insanın ona görə ilahi rəhbərlərə ehtiyacı var ki, qarda bu söz, bu deyəcəyim iki sözdən daha aydın olacaq. Bunu mən demişəm bir münasibətdə. İnsan məchul varlıqdır, məchul. Heç kim insanı kəşf eləyə bilməyib. Heç kim insanın mənliyin kəşf eləyə bilməyib. Heç kim insanın ruhun kəşf eləyə bilməyib. Heç kim insanın daxili aləmin kəşf eləyə bilməyib. 20-ci əsrdə yaşamamıza baxmayaraq, elmin, texnologiyanın yüksəkdə olmasına baxmayaraq, bu günə qədər dünyanın ən ideal alimləri, ən böyük alimləri deyirlər ki, insan məchuldur. Biz insanı kəşf eləyə bilmirik. İnsan niyə kəşf olunmur? Allah nə deyir? Xələqtu kullə şey ləəclik. Ay insan, hər şeyi sənin üçün xəlq eləmişəm. Xələqtu kəlli li nəfsi. Allah deyir ki insana, hədis-i qüssüdə, mən hər şeyi, yer, göy, onun daxilində olanı olmayanı, hər şeyi ay insan sənin üçün xəlq eləmişəm, amma sən özüm üçün xəlq eləmişəm. Allah bir dənə bu dünyada yaratdığı insanı öz üçün xəlq eləyib. Allah Taala insanda elə bir sir qoyub ki, insanda, insanın vücudunda, kainatın hər zərrəsindən bir dənə nişanə var. Əleyhisselam nə deyir? İmam deyir ki, la tusavvir nəfsəkə biənnəkə curmun səğir. Ay insan, elə təsəvvür eləməyinən ki, sən cıqqılı bir varlıqsan, balaca bir varlıqsan. Bəl ixtəfa fikə aləmul əkbəru. Ay insan, səndə bütün dünyanın varlığı gizlənib. İnsan yeganə dünyada məchul varlıqdır və yeganə varlıqdır ki, sonuncu Peyğəmbər insanların ən kamili, ən idealı, ən üstünü, hər birimizin Peyğəmbəri Həzrəti Muhammed, Allahümmə salli əla Muhammed və əli Muhammed buyurub ki, mən ərəfə nəfsə və ərəfə Rəbbə. Kim özün tanısa Allah'ın tanıyar. İnsan o qədər böyük bir varlıqdır. İnsan o qədər əzəmətli bir varlıqdır ki, Allah'ın ən əziz dostu olan sonuncu Peyğəmbər deyir ki, kim özün tanısa Allah'ın tanıyar. İnsanın özün tanıması ilə Allah'ın tanıması bir tərəziyə qoyulub. Əgər insan məchul varlıqdırsa, hələ insanın bu cismi məchuldur ha. Girirsən xəstəxanaya, diş həkimi ayrıdır.
Dəri həkimi ayrıdır, göz həkimi ayrıdır, qulaq həkimi ayrıdır, burun həkimi ayrıdır, ürək həkimi ayrıdır, ayaq həkimi ayrıdır. İnsanın bu torpaqdan tərkib tapan cisminin hər bir əzası üçün müxtəlif elm var. İnsanın amma insanlığı bu cismində deyir ki, qardaşlar, əgər insanlığı bu cismində olsaydı, onda insanın heç bir dəyəri olmazdı. Çünki biz bunu dəfələrlə demişik. Üzr istəyirəm. Bəzi heyvanın dərisindən istifadə olunur da. İnəyin dərisindən istifadə olunur, qoyunun dərisindən istifadə olunur, keçinin dərisindən istifadə olunur. Amma insanın cisminin nəyə yararı var ki? Bu barmaqdır, sümük var, kəsildi. Əgər əlim ona soyuq həlva dəyibsə, mənim boynuma məssimeyid qüsülə gəlir. Diqqət edirsiniz təbirə. Mənim boynuma məssimeyid qüsülü gəlir. Niyə? Ona görə ki, insan artıq ruhsuz olduğuna görə, artıq o varlıq, bu cisim mındar olur ona görə. Amma inəyin sidiyi, qayıtı düşür üstüyə paşdı. Qoyunun sidiyi, qayıtı düşür üstüyə paşdı. Amma insanda yox. İnsanın insanlığı onun ruhundadır, onun mənəviyyatındadır, onun ağlındadır, onun şuurundadır, onun düşüncəsindədir, onun tutduğu yoldadır. İnsan məshul varlıq olduğuna görə insanın Peyğəmbərə ehtiyacı var. Peyğəmbər gəlib insanın məshulluqdan məlumluğa çatmalıdır. İnsanı müəyyən eləməlidir ki, ay insan, sən kimsən? Bugün niyə dünya batıb gedir fəsadın içində? Səbəbi nədir? Düzdür, bugün elm yüksəkdədir, amma elmin yüksəkdə olmasına baxmayaraq, elm dindən ayrıldığına görə dünya fəsad içində batıb gedir. Dünya mındarlıq içində batıb gedir. Bu müqəddimələrdən sonra İmamla Peyğəmbərin fərqi nədir? Artıq bildik ki, 3 sadalanan müqəddiməyə görə bizim ilahi rəhbərlərə ehtiyacımız var. Peyğəmbərlə imamın fərqi nədədir? Peyğəmbərlə imamın fərqi ondadır ki, Peyğəmbər Allah Taala tərəfindən ilahi vəhi qəbul edir. Yəni, Peyğəmbərə vəhi nazil olur. Lakin imama vəhi nazil olmur. Peyğəmbərlə imamın fərqi bax bundadır. Peyğəmbər Allah ona vəhi nazil edir, amma imama Allah vəhi nazilləmir, imam vəhi qəbulləmir. İmam Peyğəmbərə nazil olan vəhi tamamlayır, onu davam elətdirir. Bizim əqidəmizə görə imam məsum olmalıdır, imam günahsız olmalıdır. İmam günah eləyən insan olmalıdır. Bizim əqidəmizə görə imamı Allah Taala təyin eləməlidir. İnsanların imam seçməyə haqqı yoxdur. Bizim əqidəmizə görə imam insanların yaşadığı cəmiyyəti ən üstünü və ən elmlisi olmalıdır. Bizim əqidəyə görə imam ən şücaətli insan olmalıdır. Həmin o etiqad elədiyimiz imamların, 12 imamın sonuncusu, hər birimizin ağamız, hər birimizin başçımız, hər birimizin rəhbərimiz olan, gündəlik etdiyimiz o çirkin əməllərlə, etdiyimiz günahlar ucbatından gözünün yaşı qurumayan bizim 12-ci imam, əlində qılıncı Allahın
izadəsini gözləyən, lakin bu günə qədər də tək tənha qalan, köməksiz qalan 12-ci imam Həzrəti Sahibə Zaman əleyhissalam Allahın salavat və salamı ona olsun. Bu imam, 12-ci imam bizim sonuncu imamımızdır. Bir nəfər deyir ki, mən bəsirət əhlidir, deyir, mən imamı görmək istəyirdim, deyir, bir dəfə imamı gördüm, elə təsəvvür edirdim ki, imamı görəndə onun yanında çoxlu dost, tanış, qoşun falan görəcəm. Deyir, imamı gördüm, o vaxtı imama çox yazığım gəldi. Soruşdular ki, niyə yazığın gəldi? Deyir, vallah, gördüm ki, imam Sahibə Zaman əleyhissalam tək tənha əlin tutub bu şəkildə gözlərinin yaşını silir. İmamın deyir, köməkçisi yox idi. Bugün biz Allah bəndəsi 12-ci imam haqqında, onun həyatı haqqında siz qardaşlara məlumat vermək istəyirik. Özümüzün də məlumatımız yoxdur, vallah billah. Əgər Peyğəmbər bizə əmr eləməsəydi ki, mənim əhl-i beytim haqqında danışın, təbii ki, biz danışmazdıq. Onlar əmr ediblər ki, biz danışaq. 12-ci imamı Həzrəti Peyğəmbərin sallallahu aleyhi və səlləmə nəslindəndir. 12-ci imamın babası Ağa İmam Hüseyin əleyhissalamda dayanır. İmam Hüseyin əleyhissalam da Peyğəmbər sallallahu aleyhi və səlləmin nəvəsidir. Peyğəmbərin vəfatından, şəhadətindən 244 il sonra dünyaya bir insan gəldi. Lakin o insan gəlməzdən əvvəl bütün peyğəmbərlər və bütün ilahi kitablar və ondan əvvəl 11 məsum imam o insanın gəlişi haqqında məlumat vermişdi. Biz o həyatlar haqqında danışacaq inşallah. Hicrətin 255-ci ilində Şəban ayının 15-də səhər sübh çağında zamanı imamı dünyaya gəlib. Bu bizim əqidəmizdir. Bu imamın gəlişi, bu imamın həyatı o biri imamların həyatından çox fərqlidir. Bu imamın həyatı bəzi peyğəmbərlərin həyatından nümunələr var. Bu imamda elə xüsusiyyətlər var ki, o xüsusiyyətlər heç bir nə peyğəmbərdə olub, nə də ki, heç bir imamda olub. Artıq mənim dediyim vaxt 30 dəqiqə tamamlamaq müddətindədir. Bu imamın bir xüsusiyyətini deyəcəm inşallah. O haqqında danışacaq. Biz inşallah növbəti dərs imamın anası haqqında söhbət eləyəcək, imamın doğulması haqqında söhbət eləyəcək, imamın sifətləri haqqında söhbət eləyəcək, sonra mövzunu davam etdirəcək inşallah. Bu imamın ən ideal xüsusiyyətlərindən biri budur ki, bu imam heç bir peyğəmbərin, heç bir imamın qurmadığı, qura bilmədiyi bir dövləti quracaq və o dövlətdə hakim olacaq. Bu imamımızın ən bariz xüsusiyyətlərindəndir. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina
وحبيب إله العالمين أبا القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا. قال الله الحكيم في كتابه الكريم بسم الله الرحمن الرحيم ونريد أن نمن على الذين استضعفوا في الأرض ونجعلهم أئمة ونجعلهم الوارثين. صدق الله العلي العظيم. اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefqahu qavli. Artıq ikinci dərsdəki Allahın lütfü ilə biz siz qardaşların xidmətindəyik. Mövzumuz da bildiyiniz kimi İmam Zaman Aleyhisselamın həyatına bağlı olan bir mövzudur. İstəyirəm bir müqəddiməyə, qısa bir müqəddimə qeyd edək və bu müqəddimə ilə mövzumuza daxil olaq inşallah. Bir hədis-i qudsi var. Bu hədis-i qudsi çox məşhur dini kitablarda, dini mötəbər kitablarda qeyd olunub. Allah Teala buyurur ki: "Kuntu kenzən məxfiyyən." Mən bir gizli xəzinə idim. Allah deyir. Mən gizli bir xəzinə idim. Fəəhbəbtu ən a'rafə. İstədim ki, tanınam. İstədim ki, bilinəm. Yaranmışlar, varlıqlar mənə tanısın. Fəxələqtul xəlqa likey a'raf. Varlıqları xəlq etdim ki, hamı mənə tanısın. Bu hədis-i qüdsüdən başa düşülən nədir? Bu hədis-i qüdsüdən başa düşülən odur ki, Allah Teala öz yaratdıqların xəlq eləməkdə məqsədi insanların Allahı tanımasıdır. Vilayət sözünün mənası xüsusi bir yaxınlıq deməkdir. Vilayətdən məqsəd xüsusi bir yaxınlıq mənasındadır. Əlvəli kəlməsi isə həmin bu xüsusi yaxınlıq məqamın əldə edən insana deyirlər. Diqqət edin, biraz qəliz müqəddimədir. Lakin bu müqəddimə doğrudan da çox dəyərli bir müqəddimədir. Vilayət sözünün mənası xüsusi yaxınlıq mənasındadır. Vəli sözü isə həmin o xüsusi yaxınlığı, həmin o xüsusi yaxınlıq məqamını əldə edən insana vəli deyilir. Əl-vəli deyir ki, əşhədu ənə əliyyən vəliyullah. Deməli, həqiqət aləmində, yaşadığımız bir kainatda Allah Teala ilə onun yaxınlıq məqamı əldə edən insanlarla həqiqi bir rabitə var, həqiqi bir əlaqə var. Həmçinin bu sözün nəticə o çıxır ki, Allah Teala yaratdıqların və yaxud da Allah Teala özünə yaxın qərar verdiyi insanları eləmələrdən özünə yaxın qərar verməyir. Özündən uzaqlaşdırdığı varlıqları onu belə boşuna özündən uzaqlaşdırır. O insanları Allah Teala özünə yaxın qərar verir ki, o insanlar doğrudan da Allahın o xüsusi yaxınlıq məqamını əldə edirlər. Peyğəmbər və Əhl-i nəticə nədir? Nəticə odur ki, Allah Teala bütün yaratdığı hər bir varlığı sevdiyi üçün xəlq edir. Əgər Allah Teala yaratdığı varlıqları sevməsəydi, Allah Teala o varlıqları yaratmazdı.
Allah Teala o insanların sevgisini insanlara əmr edir ki, vazir edir ki, o insanlar Allah'ın yaxınlıq məqamını, Allah'a yanında dəyərli olmalığı məqamına çatdıqlarına görə Allah Teala o insanları sevir və o insanları cəmiyyət üçün başçı qərar verir. Çox qəliz bir müqəddimədir. Fəlsəfi müqəddimədir. Lakin bu müqəddiməni mən özüm bu qəliz şəkildə dedim ki, hər bir insan düşünsün. Çünki Allah Teala'nın insanlara verdiği imtiyaz nədir? Niyə Allah Teala insanın yer üzərinin ağası qərar verib? Çünki insan təfəkkür sahibidir ona görə. İnsan təfəkkür, düşüncə sahibi olduğuna görə Allah Teala insanı hikayət ağası qərar verib. Əgər insanın ağlı olmasa, o insanın nə dəyəri var ki? Namazdan daim vacibi yoxdur ki, ağıllı olmayan insanları Allah namaza götürür. İnsanın dəyəri onun ağlındadır, qiyməti onun ağlındadır. Əlbəttə, sevginin özündə üst mərtəbəsi var. Bir sevgi var, o sevgi maddiyyat üzərində qurulur, ləzzət üzərində qurulur. Bir sevgi var, o sevgi maddiyyat üzərində qurulur, sevgi ləzzət üzərində qurulur. Bu sevgiyə maddi sevgi deyilir. İkinci növ sevgi xəyal sevgisidir. Bu insan xəyalında sevir. Vəhm aləmində, xəyal aləmində sevir. Üçüncü sevgi isə ağıl sevgisidir. Bu sevgi sevginin ən üstün təbəqəsidir, ən üstün dərəcəsidir. Çünki ağıldan kamil, ağıldan güclü dərk edən qüvvə yoxdur. Ağıldan güclü dərk edən qüvvə yoxdur. Artıq ağılın sevgisi ona görə üstün sevgidir ki, ağıldan məqsəd bəsilətdir. İnsan hər şeyə nə yolla baxır? Öz qəlbinin gözü ilə baxır. Xarici aləmdə olan bütün əşyalara qəlbinin gözü ilə baxır. İndi bugün danışacağımız insan, bəhs edəcəyimiz insan o insandır ki, o insan Allahı qəlbi ilə dərk edib, qəlbi ilə sevib, ona öz qəlbi ilə bağlanıb. O insan sonuncu imam Həzrət Sahib-i Zaman Əl-Mehdi Aleyhisselam. Huşur İbn-i Süleyman. Bu insan Həzrəti Peyğəmbərin Aleyhi və Aleyhisselamın səhabəsi olan Əbu Əyyub Ənsarinin nəsilindəndir. Əbu Əyyub Ənsari o insandır ki, Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi Əs-salatu və əskəs-salam Məkkədən Mədiniyə hicrət eləyəndə Peyğəmbərin dəvəsi Əbu Əyyub Ənsarinin evində dayandı, evinin qarşısında dayandı. Və Peyğəmbər də onun üçün məscid ev tiklərə qədər Əbu Əyyub Ənsarinin evində qonaq qaldı. Bu Şur İbn-i Süleyman həmin bu Əbu Əyyub Ənsarinin nəslindəndir. Bir gün əyləşmişdim, evdeydim, gördüm ki, Karfur Əl-Xadim, insan adıdır Karfur, məni çağırdı. Dedi ki, bu Şur, ağa İmam Həsən Əsgəri Əleyhisselam səni yanına çağırır. Ya durdum ayağa, əlimi üzmüyordum, paltarımı giyindim, gəldim. İmam Əbul Həsən Əsgəri Əleyhisselamın yanına. Əsgəri kəlməsi bir düşərgə olub. O zamanın xəlifəsi imamı o düşərgədə saxlayıb ki, 11-ci imama
onun bütün işlerine nəzarət eləsin. Və gəldi imamın evinə. Bir imam dedi ki, quşum, sən Allahın razı qaldığı insanlardansan. Xoş o insanların Allah şeyi, Allah o insanlardan razıdır. Sənin bizim yanımızda çox böyük məqamın var, çox böyük hörmətin var. Bu Şəq ibn Süleyman da nəxxas olur. Nəxxas, yəni ki, o vaxt qul bazarı olub, qul alveri eləyən insana nəxxas deyədir. Ya nəxxas, ya nəxxas. Deyir ki, quşum, sənin bizim yanımızda çox böyük məqamın var. Sən ənsardansan. Yəni, Peyğəmbərə Məkkədə iman gətirən insanlara mühazir deyilir. Məkkədə Mədinə izzət ilə deyiləndir. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinə şəhərində iman gətirən insanlara ənsar deyərlər. Ənsar, nansın, sözünün kəlməsi, yəni köməksi. Sən bizim sevdiyimiz ənsarın nəslindənsin, Əbu Əyyub ənsarının nəslindənsin. Sənin bizim yanımızda çox böyük məqamın var. Biz sənə inanırıq. Əntə min suqatina. Biz sənə inanırıq. Sənə bir mühüm bir iş tapşıracaq. Deyim ki, mülkünə. Nə iş tapşırsın? Mən sözsüz, söhbətsiz sənə xidmətində varam. Deyir, imam mənə dedi ki, imam bir parça çıxartdı, bir torba çıxartdı. O torbalı 220 dinar, yəni qızıl pul, 220 dinar pul var. Dedi ki, bu 220 dinar. Deyir, bir vərəqə çıxartdı. O zamanın vərəqəsi. Bir qələm çıxartdı. İmam Rum dilində Romalılar var, aynı ki Romalılar. O Romalılar dilində nəsə yazdı. Deyir, həmin o məktubu yazdı, öz möhürüm vurdu. Verdi mənə. Deyir, gelirsən Bağdada, falan yeri orada, Fərəz sahilin yanında bu kesit məndəqəsi var. Həmin o kesit məndəqəsi su ilə, yəni çay ilə olan bir, yəni su ilə olan bir kesit məndəqəsi. Gedirsən oraya, dayanırsan falan yerdə, dayanırsan falan yerdə, görəcəksən ki, böyük kəmiyyətlər, böyük sayda insanlar, bu nəxxaslar, yəni ki, bu qul alır eləyənlər, əsrlər gətirəcəklər satmağa. Sən durur kənardan baxırsan. Sən durur kənardan baxırsan. Orada Ömər ibn Yəzid ən-Nəxxas adlı bir nəfər olacaq. O, həmin o qul alır eləyənlərin başçısı böyükür. Qulu o satacaq. Sən gözləyirsən, imam deyir, İmam Həsən Əskər Əsəlam bu şəhədə Süleymana deyir. Sən gözləyirsən, əynində elə bir sarı rəngini çalan, elə bir paltarı, elə bir qadın olacaq. O qadının paltarı o qədər yekə olacaq ki, toxunan insan, toxunan insan əli onun bədənə dəyməyəcək. Müəyyən formalarda, yəni o vaxtın giyimi. Belə bir qiyafət, adam görəcəksən, qadın görəcəksən. Onun qiyməti sənə 300 dinar deyəcəklər. Sən həmin yaxınlaşırsan, Ömər ibn Yəzidə, yaxınlaşırsan, mənim məktubumu həmin o xanıma verirsən. Həmin o xanıma verəndən sonra, əgər o xanım o məktubu oxuyandan sonra satılmalığa razılıq versə, sənə gəlməkliyə, səninlə gəlmək, razılıq versə, o 220 dinar verib, o xanımı gətirərsən. Bir getdim, gördüm bir, həmin o Ömər ibn Yəzid ən-Nəxxas əsürləri vurur, və inşallahla vurur. Deyir, bu xanım da, İmam Məhdi'nin xanım da, onu vururlar, amma Ömər onu vurur, onun xanımın əlindəki o qırmaz nəyəsə vurur. Xanım deyir ki, mənim qəlbim gözlə günə səbirlə
mənim qəlbim, istədiyi, xoşuma gələn insan məni almayana qədər mən satma gedim. Deyir, gözlədim, o vaxta qədər gözlədim ki, artıq vaxtım ki, məqamdır. Bunun için danışıb, bu şəkildə Süleyman danışır. Deyir, gözlədim, yaxınlaşdım həmin xanıma. Məktubu verdim xanıma. Dedim ki, bu məktub sənə çatacaq. Bir məktubu oxudu. Deyir, ondan sonra xanım dedi ki, həmin o nəxəsə, həmin o qul alveri deyən insan. Dedi ki, məni bu insana satacaq. Qiymət 300 lira. Bir yendirdim. 220 dinar verdim, bu xanım oldu. Deyir, bu xanımla gəldim, bir yerdə, bir evə gəldim. Yəqin ki, uzaq məsafə, uzaq olduğundan, yəni bunlar arada gizlənmə olurlar. Deyir, gördüm ki, bu şöhrü, bu şöhrü Süleyman deyir. Həmin o qul alverilər imam tərəfindən gedən, alver o xanım almağa gedən. Deyir, gördüm ki, bu xanım bu məktubu götürür, oxuyur, öpür, qoyur gözünün üstünə. Öpür, ağlaya-ağlaya məktubu oxuyur, öpür, qoyur gözünün üstünə. Dedim ki, xanım, sən bu məktubu niyə ağlaya-ağlaya oxuyursan?